Hava şəraitinin tam sabitləşməsi və günəş şüalarının tam təsiri altında havanın temperaturu iyul ayı ilə müqayisədə 2-3 dərəcə yüksək olur. Əvvəlki illərdə də avqust ayının havanın maksimal temperaturu paytaxtda 35-40 dərəcə arasında dəyişib. 2015-ci il avqustun 2-sində havanın temperaturu Bakıda 41 dərəcə isti təşkil etmişdir. Bu da rekord göstərici təzələnmiş. Lakin bu il isə, yəni 2016-cı il avqust ayında havanın temperaturu paytaxtda 35-40 dərəcə arasında dəyişib. Yəni rekord göstərici təzələnməyib. İndi müşahidə etdiyimiz havanın temperaturu temperaturunda mühüm bir dəyişiklik gözlənilmir. Belə ki, paytaxtda havanın temperaturu 33-38, bölgələrimizdə 33-39, dağlıq ərazilərdə isə 24-29 dərəcə arasında dəyişəcəyi gözlənilir. Abşeron çimərliklərinin dəniz suyunun hərarəti isə 27-28 dərəcə arasında isti təşkil edəcək. Yaxın 2-3 gün ərzində Abşeron yarımadasında belə ki, zəif şərq küləklərinin üstünlüyü, eləcə də günün bəzi saatlarının durğun hava şəraiti əksər meteoroloji insanlar üçün əlverişsiz hava şəraiti kimi qiymətləndirilə bilər.